Xanım Fatime-i Zəhra sallallahu aleyhanın gözləri bir nöqtəyə baxır. Diqqət edin buna siz Allah. Deyir gördüm, Əlil İslam buyurur. Deyir gördüm Xanım Fatime-i Zəhra sallallahu aleyhanın o dodaqları ilə deyir Əs-səlam ələ Cəbrail. Əs-səlam ələ Rasulillah. اللهم مع رسولك اللهم في رزوانك وجوارك ودارك دار السلام سلام olsun sana ey Cebrail سلام olsun sana ey Allah'ın Resulü ilahi beni peygamberden ayırma İlahi məni rizayətindən, razılığından, öz mərhəmətindən kənara buraxma. O cənnət ki, adın Qur'anda vəsf eləmisən, Darussalam, ilahi, o Darussalama məni göndər, oradan məni ayırma, ya Rəbbim. Deyir, Əlil İslam bunu deyəndə özümü saxlaya bilmədim. Deyir, xanım gözlərin yenə açdı, baxdı deyir bizə. Qayıtdı deyir bizə, dedi, ətəur ətəravuna ma əram. Mən görənləri siz görürsünüzmü? Deyir, hamımız təəccüblə dedik ki, yox, görmürük. Deyir, bunu deyəndən sonra xanım buyurdu ki, atacan, atacan, gəlmə, mən sənin yanına gəlirəm. Allahın Rəsulu cənnətdən Mələklərin vasitəsi ilə çəkilin, çəkilin, yol verin. Qızım Zəhranı mən dünyada necə o gələndə mən durardım, qoy mən gedim onun pişvasına. Mümkündür mən oturum Darussalamda qızımı gözləyim. Mənim qızım dünyada içəri girəndə durardım, yerimi verərdim. Çəkilin mələklər, çəkilin kənara, qoy qızımı mən özüm əlimdən tutum, gətirim Darussalama.